Dünya Azərbaycanlıların Həmrəylik Günü artıq indidən dünyanın bir çox ölkələrində qeyd olunmağa başlayıb. Rusiyada yaşayan həmvətənlərimiz tərəfindən də hər il coşku ilə qeyd olunmağa başlayıb və ətraflı Moskva büromuzdan Akşin Sabirov. Moskva yaxınlığındakı Ximki şəhərində Dünya Azərbaycanlılarının Həmrəyliyi günü münasibəti ilə təşkil edilən bayram tədbirində Moskva və ətraf bölgələrdəki Azərbaycan diasporu təşkilatlarının nümayəndələri və eləcə də Rusiya rəsmiləri iştirak edirdi. Bir-birindən maraqlı milli rəqs və musiqi proqramları ilə yadda qalan tədbirdə qonaqlar üçün xüsusi yeni il hədiyyələri də hazırlanmışdı. Tədbir iştirakçıları isə çıxışlarında dünyadakı qeyri-stabil bir zamanda milli birlik və həmrəyliyin önəminə diqqət çəkdilər. Mən bütün dünya azərbaycanlıları həmrəylik günü münasibətinə ürəkdən təbrik edirəm və yeni il qarşımıza gələn yeni il münasibətinə ürəkdən təbrik edirəm. Onlara hamına can sağlığı, uzun ömür, ailə sadəti arzulayıram. Biz de bugün sizinle həmrəyik. Biz bir olduqca heç kim bizi əzə bilməz. Böyük vətən müharibəsində çiyin-çiyinə vuruşmağımız bugünkü birliyimizin də əsasını qoydu. Ona görə babalarımızın bizə qoyduğu o birlik istafetini biz devam etdirməli və uşaqlarımıza verməliyik. Sonda diaspor fəalları diplomlarla mükafatlandırıldı.